Salam dostlar, Həkis Böyük Plakanlıq xoş gördük. Dostlar, bir müddət əvvəl sizləri Milli Coin saytı ilə tanış etmişdim. Orada necə qazanırıq, necə pul orada qazanırıq. Ətraflı bu videoda var. Azərbaycan yerli coin olan Milli Coin qazan. Bu başlıq altında olan videodur. Bu videonun linkini aşağıda yerləşdirəcəm. Əgər kim həmin videoya baxmayıbsa, həmin videoya baxar. Çünki həmin videoda ətraflı mən başa salmışam ki, qeydiyyatdan necə keçirilir. Yəni saytda qazanç nədən ibarətdir və s. Bugün əziz dostlar, bu Milli Coin saytında möhtəşəm bir yenilik var. Həmin yenilik barədə danışacağam sizlərə. Əgər kimsə qeydiyyatdan keçməyibsə, dediyim kimi birinci videonun linkini aşağıda yerləşdirəcəm. Həmin videoya baxsın, qeydiyyatdan keçsin, daha sonra bu videonu izləyə bilər. Belə, dostlar, bu saytda nə yenilik var? Əsas yenilik ondan ibarətdir ki, gördüyünüz kimi yazıb ki, artıq mükəmməl yenilik minimal olaraq 30 AZN toplayanda artıq biz bu 30 AZN-i əvvəl gedib onlayn mağazada nəsə alırdıqsa, indi artıq birbaşa burada yazıldığı kimi 16 kartımızda olan 16 rəqəmi təqdim etməklə birbaşa kartımıza köçürə bilərik bu 30 AZN-i. Təbii ki, 30 AZN-də 300 min haradasa milli coin eləyir. Belə, buranı bağlayaq. Dediyim kimi dostlar, əsas önəmli yenilik buydu. Yəni ki, qazandığımız pulu artıq birbaşa pul şəklində də çəkə biləcəyik. Mən də hal-hazırda 14-cü səviyyədəyəm. Dostlar, kim bilmirsə, bir daha deyim onlara. Burada biz milli coinlərimiz yığılır hər saatlıq, onları topluyuruq. Bu saytın dostlar, əsas üstünlüyü nədən ibarətdir? Əsas üstünlüyü ondan ibarətdir ki, burada heç bir reklam baxmırıq, heç bir nə bilim, video izlə, oranı kliklə, nə bilim, bunu izlə, 5 saniyə keçsin, sonra tıkla, neynə, belə şeylər yoxdur. Sadəcə gün ərzində nə qədər çox daxil olub, toplasaq o qədər yaxşıdır. Yəni, saatlıq, tutaq ki, məndə 1 saat ərzində 45 milli coin yığılır. İmkan tapdıqsa gün ərzində 3 dəfə, 4 dəfə daxil olub bu coinlərimizi topluyuruq. Və burada bizə həmin topladığımız milli coinlərimizi və qarşısında da ekvivalent olaraq AZN olaraq göstərilir. Hazırda mənim 11.354 coinim var. Bu da 1,13 manat eləyir. Daha sonra nə yenilik var burada? Burada digər yenilik ondan ibarətdir ki, artıq növbəti mərhələyə keçmək üçün tutaq ki, deyir, ikinci, üçüncü mərhələyə keç, misal üçün deyirəm. Sizdən deyir ki, məsələn, bir dənə referalınız olmalıdır, iki dənə referalınız olmalıdır. Əslində bu, dostlar, çox yaxşı bir şeydir. Nəyə görə? Çünki siz növbəti mərhələyə keçmək üçün mütləq nəsə bir kimsə dəvət eləməlisiniz sayta. Burada mənim referallarım var. Buradan linki kopyalayıb, görüm, haradaydı o link. Referallar cəlb et. Buranı tıklayırsınız. Deyə, burada sizin dostlar, referal linkiniz var, yəni dəvət linkiniz. Bunu kopyalayıb dostlarınızla paylaşırsınız ki, onlar da sizin göstərdiyiniz linkdən daxil olub qeydiyyatdan keçsin və sizin referalınız olsun. Təbii ki, həmin insanlara görə də siz aktiv olduqdan sonra sizə milli coin qazandırırız. Dediyim kimi, bu yaxşı bir göstəricidir kimsə dəvət etmək. Çünki siz məzur qalıb kimsə dəvət eləyəcəksiniz qazanmaq üçün. Və həmin insanlara da bu barədə danışandan sonra həmin insanlar da qazanmaq üçün kimlərsə dəvət eləyəcək. Və bu qayda ilə sizin referal sisteminiz daha da get-gedə daha da böyüyəcək. Yəni, saat belə deyək də, bir növ bizə daha da haradasa belə deyim də, deyir ki, daha çox insanlara dəvət edin ki, daha çox qazanasın. Yəni, bu bizim xeyrimizədir əslində. Sizin dostlar, bəzən fikirləşə bilər ki, mən heç kimi dəvət edə bilmirəm və s. Yəni, ətrafınızda heç olsa biz sizin sinif yoldaşlarınız, nə bilim, qrup yoldaşlarınız, iş yoldaşlarınız və yaxud da ki, digər yaxın ətrafınızda olan bir neçə insana cəlb eləməklə görəcəksiniz ki, komandanız necə də tez bir zamanda çoxalır, nə qədər tez bir zamanda daha çox coin yığırsınız. Bir də dostlar, bura bəzi yeniliklər də var, pullu yeniliklər var. Misal üçün, deyir, 14-cü, məndə indi 14-cü səviyyədir. Deyir, növbəti səviyyə keçmək üçün, nə bilim, 1 manat, gəlin buranı tıklayaq. Gözünüz kimi, deyir, növbəti mərhələyə keçmək üçün 1 AZN ödə və s. Yəni, bunu kim istəsə ödəyə bilər, kim istəsə ödəməsin, sadəcə yatırımsız qazansın. Yəni, məsələyə görəm ki, yatırımsız qazanın. Yəni, burada dostlar, dedim ki, əsas referal sistemdir. Nə qədər çox insan dəvət etsəz, tez bir zamanda komandanız o qədər tez böyəyəcək. Dedim ki, bəzi yaxın ətraflarınız var, onlara sistemi siz ətraflı başa salın, hər şeyi. Yəni, xırdalığına kimi başlayın ki, belədir, belədir.
Yəni ötəri başa salsanız, təbii ki onların da yanında ötəri qalacaq. Heç kim girib sizin linkinizi də qeydiyyatdan keçməyəcək. İstəsəniz, mənim burada birinci videomun linki var. Onu da kopyalayıb ata bilərsiniz, verə bilərsiniz ki, insanlar baxsın, öyrənsin. Belə dostlar, əsas dediyim kimi, əsas burada yeniliyi ondan ibarətdir ki, artıq 30 AZN toplayanda pulu pul şəklində kartımıza köçürə biləcəyik. Burada online mağaza da var, kim bilmirsə də yenə deyim. Müəyyən qədər coinlər yığanda, misal üçün 50 manatlıq kartı var, 100 manatlıq, dediyim kimi, da 100 manatlıq ideal kartı, müxtəlif burada məişət cihazlar və s. var. İstəsəniz, bunlar Xiaomi Redmi AirDots-lar da var. İstəsəniz, bunlardan da götürə bilərsiniz. Amma yenə deyirəm, əsas kim pul şəklində almaq istəyirsə, 300 min coin yığandan sonra, 300 min dediyim kimi 30 manat eləyir. 30 manat yığandan sonra onu pul şəklində buradan WhatsApp vasitəsilə əlaqə saxlayıb. Sizə sualınız olsa dostlar, burada sual vermək bölməsi də var. Orada da sual verə bilərsiniz özlərinə. Belə, kimə də nəsə qaranlıq qalsa dostlar, komentariyada bildirsin. Digər bu tipli yeniliklərdən xəbərdar olmaq üçün kanalımıza abunə olmağı unutmayaq. Video baxdığınız üçün bir daha hər ikisə təşəkkürlər. Sağ olun.